Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Salyanda qətl hadisesi baş verib. APA'nın Mirmuğan Bürosunun məlumatına göre qətl hadisesi Salyan rayonun Yenikent kəndində baş verib. Ailə münaqişə zəminində Yenikent kənd sakini 1972-ci il təvəllüdlü İspəndərov Ənvər Həbibullu oğlu həyat yoldaşı 1982-ci il təvəllüdlü İspəndərova Nuranə Eminəli qızını bıçaqlayaraq qətlə yetirib. Ənvər İspəndərov saxlanılıb. Hadisənin təfərrüatları barədə əlavə məlumat veriləcək.